taekwondo millimiz Asiya regionu üzrə Prezident Cup turnirinə 5 medalla yekun vurub. Komandamız bu uğura İrandakı beynəlxalq yarışda nail olub. Təmsilçilərimiz Tehranda baş tutan kubokun sonuncu günündə daha bir medal qazanıblar. 87 kilogram çəki dərəcəsində mübarizə aparan Radik İsayev bürünc mükafata yerənib. 3 gün ərzində davam edən yarışda taekwondoçularımızdan Taleh Süleymanov və Fəridə Əzizova gümüş mükafata yiyələniblər. 57 kilogram çəki dərəcəsində qüvvəsini sınayan Patimat Abakarova, habelə kişilərdən ibarət millimizin üzvü Eltac Qafarov bürünc medalın sahibi olub. Beləliklə, Azərbaycan millisi Prezident Kapı 2 gümüş və 3 bürünc medalla başa vurub. Xatırladaq ki, idmançılarımız bir müddət əvvəl Tehranda keçirilən Fajr Open turnirində 4 medal qazanıblar. Həmin yarışda Cavad Ağayev, Radik İsayev və Fəridə Əzizova gümüş, Patimat Abakarova isə bürünc medala sahib olub.